Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında energetika və mədənçilik sahələrində əməkdaşlığa dair saziş Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən təsdiqlənib. Bu barədə rəsmi qəzetdə məlumat dərc edilib. Qeyd edək ki, Prezident İlham Əliyev 2020-ci ilin mayın 15-də Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında energetika və mədənçilik sahələrində əməkdaşlığa dair sazişin təsdiq edilməsi haqqında fərman imzalayıb. Xatırladaq ki, saziş 2020-ci il fevralın 25-də Bakı şəhərində imzalanıb.